Bəxtiyar Vahabzadə Mahmudoğlu 1925-ci il 16 avqustda Azərbaycanın göz oxşayan güşələrindən olan Şəki şəhərində dünyaya göz açıb. İnsanlar hələ xəbərsizdir onu kimi yaradıcıdan. Fəhlə ailəsinə doğulmuş Sinatik, kiçik yaşlarında ailəsi ilə birlikdə Bakıya köçür. Burada təhsil alır. Çox keçmir, 18 yaşında 1943-cü ildə ilk şeiri çap olur. Ana və Şəki deyə və ardı arası kəsilmədən zəngin yaradıcılıq dövrü başlayır. Adını qızıl hərflə ədəbiyyat tarixinə yazmağı bacarmış Vahabzadə tərəfindən. Hansı mövzuya toxunmur ki şair? İnsanlıq, məhəbbət, qeyrət, vətən. Zatən yaradıcılığının çoxunu da yazmağa vadar edən bunlar deyilmi? Vahabzadə devzi o dövr üçün hər kəsin yaddaşında silinməz izlər qoymuşdur. Karalan bulutlar mənə, karalan bulut mənə, karalan bulut mənə. Demə ki yanımca nə hərlənirsə, meyvənin başına gərək hərlənə. Bəzən səbəbsizdə kədərlənirsən,